Allahdan qeyrisinə qurban kəsmək haqqında bölüm, yəni bu barədə nə gəlmişdir? Yəni bu barədə gələn ayətlər və hədislər. Yəni Allahdan qeyrisinə qurban kəsmək haqqında varid olan ayələr və hədislər bölümü. Yəni bu barədə şiddətli vaid, yəni hədə gəlmişdir, təhdid gəlmişdir. Kim ki bu işi görür, yəni Allahdan qeyrisinə qurban kəsir. Yəni bu işi görən insan məlun sayılır, yəni lənətlənmişdir. Yəni hədislər onun lənəti haqqında gəlib və onun cəhənnəmdə olması haqqında dəlillər gəlmişdir. Və həmçinin onun etdiyi bu iş böyük şirk sayılır, dindən çıxaran. Müəllif Rahimeullah yəni bu bölümü gətirməklə qurbanın ibadət olmasını və əzəmətli bir Allaha yaxınlaşdıran əməl olmasını yəni bəyan edir. Və bu malla yəni edilən ibadətlərdən sayılır və faydası da böyükdür. Və digər ibadətlər kimi, yəni digər ibadətləri də Allahdan qeyrisinə yönəltmək icazəli olmadığı kimi, qurbanı da Allahdan qeyrisinə yönəltmək icazəli deyildir. Və buna görə də Allahın qulları üzərində olan haqqıdır ki, qullar Allahı ibadətdə təkləşdirsinlər. Yəni ibadəti tək olaraq, yəni ibadəti tək olan Allaha yönəltsinlər hər bir növünü. Və qurban kəsmək də Allaha yaxınlaşdıran ibadətlərdən, əməllərdən sayılır və bunu da Allahdan qeyrisinə yönəltmək böyük günahdır, yəni şirkdir. Və bu barədə inşallah dəlillər gələcəkdir ki, onun ibadət olması haqqında və başqa bir yerdə onun namazla yanaşı gəlməsi, hansı ki namaz dinin dayağıdır və şəhadətdən sonra dinin ən əzəmətli rükünü sayılır. Namaz bədənlə icra olunan bir əməldir, ibadətdir. Və qurban isə malla icra olunan, yerinə yetirilən bir ibadət sayılır. Və bəzi yerlərdə də bunların ikisi yanaşı gəlmişdir. Yəni bu ibadətin əzəmətli olmasına dəlalət edir. Yəni qurban kəsməyin. Necə ki bir insan Allahdan qeyrisindən namaz qılarsa, məsələn, ağacın yanına, daşın yanına və yaxud qəbrin yanına gedib qəbir üçün 2 rükət, 3 rükət, 4 rükət namaz qılarsa, artıq o insan bu əməli ilə böyük şirk qoşmuş sayılır, dindən çıxaran və həmçinin də eyni ilə, yəni kim belə bir yerlərə gedib onlara yaxınlaşmaq üçün bir qoyun qurban kəsərsə və yaxud da bir mal heyvanını, yəni inək qurban kəsərsə və bu da dindən çıxaran, İslamdan çıxaran böyük şirkdən sayılır. فَكَمَا أَنَّهُ لَا يُصَلَّ إِلَّا لِلَّهِ تَبَارَكَ وَتَعَالَى Necə ki, namaz yalnız Allah üçün qılınır və qurban da yalnız Allaha kəsilməlidir. Allahdan qeyrisinə kəsmək olmaz. Çünki bu özü-özlüyündə bir ibadətdir, əzəmətli ibadətdir, Allaha yaxınlaşdıran və bunu yalnız Allaha yönəltmək icazəlidir. Və kim bunu Allahdan qeyrisinə yönəldərsə, artıq əzəmətli olan Allaha böyük şirk qoşmuş sayılır. Yəni müəllif rahimehullah yəni bu bölümü gətirir. Yəni bunu bəyan etmək üçün və xüsusilə də yəni qurbanı vurğuluyor. Nəyə görə? Ona görə ki, bu yayğın olduğuna görə, daha çox yayıldığına görə, yəni Allahdan qeyrisinə yəni qurban kəsənlər olduğuna görə və qübbələrə, ağaclara, cinlərə, yəni müxtəlif formada bunu edənlər olduğuna görə müəllif rahimehullah xüsusilə belə bir bölüm açır. Allahdan qeyrisinə qurban kəsmək haqqında. Həqiqətən, yəni belə bir hallar, yəni bəzilərinə deyir, qəribə gələ bilər, amma yəni belə bir halların yəni olması mövcuddur və hətta yəni çoxdur. Yəni belə bir hadisəni də mövcud olan hadisəni də danışırlar ki, yəni birisi bir qoyun alır qurban kəsmək üçün hər hansı bir qəbilədən
qəbrin yanında, qəbir üçün. Hansı ki, o ölkədə də qurbanları qəbirlər üçün kəsmək də bu məşhurdur. Lakin qurban kəsməzdən əvvəl bu qoyun xəstələnir və bu insan da onun müalicəsi üçün çox çalışır, amma bir nəticə olmur və qoyun ölür. Yəni, onu qurban kəsməzdən əvvəl qoyun ölür və sonra o meyitin, yəni ölən insanın qəbrin yanına gedərək deyir ki, ey ağam, nə üçün sən bu qoyunun canını tez aldın? Elə mən onu almışdım ki, sənə qurban etmək üçün. Baxın, de, şirkin necə çirkin formasına, necədir bu insanların qəlbləri artıq yəni, ölüb və bu cür batil əməlləri və Allahdan qeyrisinə şirk qoşmaq, Allahdan qeyrisinə bağlanmaq, hansı ki bu barədə bir dəlil nazil olmuyor, yəni necə belə bir əməl edirlər, hətta heyvanın canının alınmasını da ölüyə aid edirlər ki, elə bil ki, ölmüş insan qəbir onun canını almışdır. Və bu da açıq-aydın bir zəlalətdir, şeytanların insanları oynatmasıdır və beləliklə şeytan insanları bu cür uçuruma, həlakə düşürür və ona görə də müəllif rahimullah, yəni ümmət üçün xeyir istəyən birisidir və buna görə də bu bölümləri açarkən xüsusi diqqətlə açmışdır ki, gərək insanlar belə bir batillərdən, batil olan əməllərdən uzaq olsunlar, çəkinsinlər. Və həmçin burada gələn ayələr və həmçin hədislər insanlara çatdırılarsa, bilməyənlərə və onların da artıq batil zəlalət dəvətçilərindən də qorunmasına səbəb olar. Yəni, hətta elə insanlar olub, onlara yəni, bu kimi ayələr və hədislər danışıldığı zaman deyib ki, yəni, belə bir hədisləri indiyə qədər eşitməmişik. Yəni, çünki öz ölkəsində zəlalət imamları var, yəni batili, yəni bu cür bəzirlər müxtəlif batil hekayətlərlə, qissələrlə və yaxud da qondarma hədislərlə və ona görə də insanların çoxu da zəlalət üzərində böyüyür. Əgər bu kimi hədislər və ayələr insanlar arasında yayılarsa, yəni bir çox insanların qorunmasına səbəb olar. Yəni bu kimi batillərdən də salamat qalarlar. Yəni batil əhli ümumiyyətlə özlərinə tabi olanların Quran eşitməsini və yaxud da hədisləri eşitməsini istəmirlər ki, təsirlənə bilərlər. Necə ki, Allah Teala Quranda onlar haqqında deyir ki, لَا تَسْمَعُ لِهَذَا الْقُرْآنِ وَالْغَوْ فِيهِ Yəni, siz bu Qur'anı dinləməyin və yayındırın. Yayındır, dinləməkdən yayındır. Və yaxud da səs-küy salaraq ki, yəni, eşitməsinlər. Yəni, ona görə hətta bəziləri özünə tabi olanları bundan çəkindirir. Hətta hidayət olanlardan biri deyir ki, bundan bir neçə il əvvəl, yəni, alimlərin yanına gəlmək istədiyi zaman, yəni, demişlər ki, diqqətli ol, yəni, sənin əqidəni dəyişməsinlər və bundan həzər et. Çünki deyir, onların deyir, əlamətləri belədir ki, onlar danışdıqları zaman deyirlər ki, Allah deyir, Allahın Rasulu belə deyir, Allah deyir, Allahın Rasulu belə deyir. Yəni, sən diqqətli ol, səni fitnəyə düşürməsinlər. فَمِثْلَ هَذَا لَذِي الْيَشْيَخِ تَعْضِينَ وَلِكَلَمْ قَبُلْ عِنْدَوْ لَا يَسْمَعُ الْقُرْآنِ Əgər belə bir insanlardır, öz şeyhlərini təzim edənlərdən birisidirsə, Quranı eşitməyəcəkdir, Quranı dinləməyəcək və həmçin Peyğəmbər s.ə.v hədislərini de dinləməyəcəkdir. Həqiqətən bu ayələr və hədislər yəni haqdır, insanların, ümumi insanların, sıravi insanların bunu eşitməyə ehtiyacı var və insanlar arasında da bu yayılmalıdır. Əgər yayılarsa da Allahın izni ilə yəni bir çox yəni batildən və şirklərdən xilas olmuş olar, salamat olmuş olar. Və müəllif rahimehullah yəni adəti üzrə bölüm açır və sonra bölümə dəlil olaraq ayələr gətirir və sonra hədislər gətirir. Çünki dəlil Allahın kəlamıdır. Dəlil, yəni yuxu dəlil ola bilməz və yaxud qissələr, hekayələr dəlil ola bilməz. Yəni dəlil yalnız
ayələr və hədislər olur. Və buna görə bölüm açır və sonra buna dair birinci ayələr gətirir və sonra hədislər. Ələfə mə ağlamə nusuhələ racur. Yəni, həqiqətən bu müəllifin yəni, ümmət üçün xeyir istəməsi nə qədər yəni, böyükdür və həmçinin onun yəni, gördüyü bu iş də nə qədər əzəmətli bir işdir. Yəni, tövhidi insanlara çatdırması və gözəl bir üslubda və həmçinin onun əksi olan şirkdən də insanları çəkindirməsi. Və dəlil olaraq Ən'am surəsi 162-163-cü ayələr gətirir. Allah Teala buyurur ki: "Qul innə salati və nusuki və məhyaya və məmati lillahi rabbil aləmin." De ki, mənim namazım da, qurbanım da, həyatım və ölümüm də aləmlərin Rəbbi olan Allah üçündür. Lə şərikə ləhu, onun heç bir şəriki yoxdur. Və bizəlikə umirt və ənə əvvəlül müslimin və mənə elə bu əmr olunmuşdur və mən müsəlmanların ilkiyəm. Yəni, de ki, ey Peyğəmbər sallallahu aleyhi və səlləm, müşriklərə de ki, hansı ki Allahdan qeyrisinə ibadət edirlər, qəlbləri Allahdan qeyrisinə bağlanmışdır və onlar ibadətləri Allahdan qeyrisinə yönəldirlər, dua baxımından, qurban kəsmək baxımından, nəzr etmək, yardım istəmək, təvəkkül etmək və digər ibadətlər baxımından ibadətləri Allahdan qeyrisinə yönəldirlər, onlara de ki, haqqı açıq aydın bəyan edərək ki, yəni innə salati və nusuki, mənim namazım da, qurbanım da, həyatım və ölümüm də aləmlərin Rəbbi olan Allah üçündür. Yəni birinci namazla başladı. Yəni bu ibadətlə, çünki bədənlə edilən ibadətlərin ən ucası, ən əzəmətlisi namazdır. Və İslamın şəhadətdən sonra dayaqları içərisində də ən əzəmətli dayağıdır və bu dinin əsaslarıdır. Və adam arkanihi ba'də şəhadətin və şəhadətindən sonra, iki şəhadətdən sonra ən böyük rükunlarından sayılır. Və bu ibadət Peyğəmbər sallallahu aleyhi və səlləmin yanında zikr olundu. Necə ki İmam Əhmədin müsnədində keçir, Peyğəmbər sallallahu aleyhi və səlləm onun şanının uca olduğunu və həmçinin faydasının da nə qədər böyük olduğunu bildirərək buyurur ki: "Mən hafaza aleyha kanat lahu nuran wa burhanan wa najatan yawm al-qiyama." Yəni kim namazları mühafizə edərsə, namazları qoruyarsa, vaxtı-vaxtında tələb olunan formada qılarsa, o namaz qiyamət günü onun üçün bir nur olar, burhan olar, dəlil olar. Və həmçinin qiyamət günü onun üçün bir nicat qurtuluş olar. Və mən ləm yuhafiz aleyhə ləm yakun ləhu nurun və lə burhan və lə necət. Kim onları qorumazsa, qiyamət günü onun üçün nur və burhan, dəlil və həmçinin nicat olmaz. Və kənə yevməl qiyaməti mə qarun və firavun və həmən və Ubey ibn-i xələf. Qiyamət günü qarun, firavun, həmən və Ubey ibn-i xələflə bərabər olar. Yəni namazı tərk edən insan, yəni qiyamət günü onlarla yanaşı həşr olunur. Yəni bu hədis və digər dəlillər, Quran və sünnədən gələn dəlillər həqiqətən bu namazın, bu əməlin nə qədər dərəcəsinin əzəmətli olmasına, dinin ən əsas əməllərindən, dayaqlarından olmasına dəlalət edir. Şəhadətindən sonra, iki şəhadətdən sonra ən əzəmətli dayaq namazdır. Və nusuki və burada keçir, və nusuki mənim qurbanım. Fərq istəyir, həcdə olan qurban olsun ümrədə və yaxud da digər qurbanın özü də bura aiddir. Və fi hədil əyəl kərimə qurinə nusuk əllədi hu ağdamul ibadət əl-məli bis-salə. Və burada yəni qurban namazla yanaşı zikr olunmuşdur. Namaz da bədənlə edilən ibadətlər içərisində ən əzəmətli ibadətdir və qurban isə malla yerinə yetirilən, icra olunan əməllər içərisində ən əzəmətli sayılır və buna görə də bunların ikisi yanaşı gəlmişdir. Çünki bunların ikisində də ibadətin və zəlilliyin, mütliyin və Allahın qarşısında sınmanın əsasını təşkil etdiyinə görə ki, hər ikisində də yəni bunlar vardır. Zəlillik, mütüllük, Allahın qarşısına sınmaq və namaza gəldikdə isə və orada olan ibadətlərə bax, zikir, dua,
Quran oxumaq, səcdə, rükû və həmçinin Allahı təzim etmək və həmçinin orada olan zəlillik, mütülük və Allahın qarşısına sınmaq və eyni zamanda da qurban kəsməkdə orada da bu mənalar vardır. Yəni, insanın Rəbbinin qarşısına zəlil olması və Allaha təvəkkül etməsi, Allaha bel bağlaması və gözəl şəkildə Allaha yönəlmək və Allah yolunda sərf etmək, xərcləməkdir. Deməli, qurban kəsmək malla edilən ibadətlər içərisində ən əzəmətlisi sayılır. Çünki qurbanın şanı, dərəcəsi böyükdür. وَلَسِيمْ عِنْدَ مَنْ تَرَبَّتْ عِنْدَ وَنَشَتْ بَيْنَ نَاظِرَيْهِ وَرَعَاهَا وَعَتَنَا بِهَا ثُمَّ يَسُوقُهَا وَيَقُودَ Xüsusən də yəni, o heyvan insanın gözünün qarşısında böyüyərsə, insan ona baxarsa və sonra onu Allaha yaxınlaşmaq məqsədi ilə apararsa, kəsərsə və Allaha yaxınlaşmaq məqsədi ilə onun qanını axıdarsa, əlbəttə ki, onun savabı böyükdür. Və buna görə qurban kəsmək əzəmətli bir ibadətdir və namazla Allah-u Teala onu yanaşı gətirmişdir. Qul inna salati və nusuki de ki, mənim namazım da və qurbanım da. Və məhyəyə və məti, həyatım və ölümüm də. Yəni, həyatım mə əhyə aleyhi, yəni mən nə üzərində yaşayıramsa və bura aiddir insanın etdiyi üzərində olduğu ibadətlər. فالمسلم محياه لله سبحانه وتعالى تقربا وتذللا وخضوعا ودعاء وذكرا وتعظيما çünki müsəlmanın yaşayışı Allah'a yaxınlaşmaq, zəlil olmaq, müti olmaq, dua etmək, zikr etmək, təzim etmək baxımından Allah üçündür. Hamısı Allah üçün. O məti, yəni mənim ölümüm də ey mə əmutu aleyhi, yəni nə üzərində ölürəmsə. Lillahi rabbil alamin, aləmlərin Rəbbi olan Allah üçündür. Və duada da gəlir ki, Allahümme mən əhyeytəhu minnə fəəhyihi aləl İslam. Allahım, bizdən kimi yaşadırsansa, İslam üzərində yaşat. Və mən təvəffəytəhu minnə fətəvəffəhu aləl iman. Və bizdən kimin canını alırsansa, onun canını iman üzərində al. Və məhyəyi və məməti, yəni mənim həyatım və ölümüm də, ey mə əhyə aləyhi, yəni mən nə üzərində yaşayıramsa və nə üzərində ölürəmsə, bu Allah üçündür. Lillahi zikru hadal ism Allah və mənahu zul uluhiyyə. Allah üçündür. Allah Teala uluhiyyət və ubudiyyət sahibidir qulları üzərində. Rabbil aləmin aləmlərin Rəbbi olan. Ey xaliqihim və məlikihim. Yəni onların xaliqi, onların sahibi, onların işini idarə edən. Və aydan əl-murabbi ləhum və həmçinin onları imanla, İslamla, itaətlə tərbiyə edən. Və hədə xasun bimən əqraməhum Allah Azzə və Cəllə və hədəhum ilə dinihil qavim. Və bu da o kimsələrə aiddir ki, Allah-u Teala onlara hidayət bəxş etmişdir. Öz dininə, doğru dininə yönəlməyi ikram etmişdir. Çünki Allah-u Teala'nın qullarını tərbiyə etməsi iki növdür, ümumi və bir də xüsusi. Ümumiyyə, müsəlman da, kafir də, yaxşı da, pis də aiddir həm yaratmaq baxımından, həm də ruzu vermək baxımından Allah-u Teala kafir də yaradı və onu da ruziləndirir. Hər kəsə aiddir bu. Və xassa və xüsusi isə odur ki, bu iman üzərində olan tərbiyədir və bu isə mömin qullara aiddir və Allah-u Teala'nın hidayət bəxş etdiyi kimsələrə aiddir. Və məhiyyə və məti lillahi rabbil aləmin, mənim həyatım və ölümüm də aləmlərin Rəbbi olan Allah üçündür. Lə şərikə ləh, onun heç bir şəriki yoxdur. Yəni, bu da onu bildirir ki, yəni bir şeyi Allahdan qeyrisinə yönətmək Allaha şərik qoşmaq sayılır. Və onlardan biri də elə qurbandır. Yəni, qurbanı Allahdan başqasına kəsmək, yəni bu şirkdir. Yəni, onu Allaha şərik qoşmuşdur. Və ayə də onu bildirir ki, bu əməllərin hamısı Allah üçündür. Və kim Allahdan qeyrisinə qurban kəsərsə, artıq onu Allaha şərik qoşmuş sayılır. Və mən cəalə lillahi şərikən kənə bizəlikə kafirən əl-kufrəl əkbar. Yəni, kim Allaha şərik qoşarsa, artıq böyük küfr etmiş, İslamdan, dindən çıxaran küfr etmiş sayılır. Və bunun üzərində də ölərsə, əbədi cəhənnəmi qazanır. Və bizəlikə Ey bihədə tövhid və ixlas və bu'dəni şirk və elə bu mənə əmr olunmuşdur. Yəni tövhid, ixlas və şirkdən uzaq olmaq umirtu əmr olunmuşam.
وهذا في أن خلاصة دعوة نبينا ودعوة جميع النبيين وبدا onu bildirir ki bizim peygamberimizin davetinin xülasəsi və həmçinin bütün peyğəmbərlərin davetinin xülasəsi dini yalnız Allah'a aid edərək ibadət etməkdir. Namaz olsun, dua olsun, ümid etmək, qorxmaq, qurban kəsmək, nəzr etmək və bütün bunların hamısı tək olan Allah'a yönəldilməlidir. Şirkdən uzaq olaraq və təmiz şəkildə Allah'a yönəltməklə. وَبِذَٰلِكَ اُمِرْتُ وَمَنَا Belə bu əmr olunmuşdur. Və bu da onu bildirir ki, yəni mənə başqası əmr olunmamışdır. Və peyğəmbərlərin də dini elə budur. Onların bundan başqa dini yoxdur. فَكُلُّ مَا سِوَ ذَٰلِكَ لَيْسَ مِنْ دِينِ النَّبِيِّينَ Və bundan başqası isə peyğəmbərlərin dini deyildir. Allah, aləmlərin Rəbbinin vəhi deyildir. Və əksinə bu, şeytanın vəhidir. Və batil bir dindir, zəlalətdir. وَمِنْ ذَٰلِكُمْ أَذَّبُهُ لِغَيْرِ اللّٰهِ Və həmçinin bura aiddir insanın Allahdan qeyrisinə qurban kəsməsi. Bu batildir və zəlalətdir. Allahdan qeyrisinə qurban kəsmək dindən sayıla bilməz. Əksinə bu, Allaha şərik qoşmaq sayılır və aləmlərin Rəbbinə küfr sayılır və bu, şeytanın vəhidir və şeytanın özünə itaat edənə bunu gözəlləşdirməsi sayılır. Və وَبِذَٰلِكَ اُمِرْتُ وَأَنَا أَوَّلُ الْمُسْلِمِينَ Və elə mənə bu əmr olunmuşdur və mən də müsəlmanların ilkiyəm. Yəni, müsəlmanların ilkiyəm deyildiyi zaman nəzərdə tutulan, yəni bu ümmətdən. Bu ümmət, yəni Peyğəmbər s.a.v. bu ümmətdə müsəlmanların ilkiyəm. Çünki hər bir Peyğəmbər öz qövmündə müsəlmanların ilki sayılır. Yəni, dəlil odur ki, bu ayənin dəlil olan hissəsi, Ənə hədil əyil azim fiyhə dələl alə vücubu ixlası zəbhi lilləh. Yəni bu ayədə, bu əzəmətli ayədə qurbanın yalnız Allaha yönəldilməsinin vacib olmasına bir dəlalət vardır. Yəni ibadətdə və xüsusən də qurban kəsməkdə Allahı təkləşdirmək, Allahdan qeyrisinə kəsilən qurban isə böyük şirk sayılır. Və bundan sonra başqa bir ayə gətirir və bundan sonra isə hədislərə keçir. Bundan sonraki ayə nə götürək? Bundan sonraki ayə Kövsər surəsi 2-ci ayədir. Allah Teala buyurur: "Fəsalli li rabbika vanhar." Sən Rəbbin üçün namaz qıl və qurban kəs. Və bu ayədə bundan əvvəlki ayəyə oxşardır. Çünki burada da namazla qurban yanaşı gəlmişdir. Yəni bu iki ibadət bədənlə və malla icra olunan ibadət yanaşı gəlmişdir və bu ibadətlər ikisi də əzəmətli ibadətlərdəndir. Namaz bədənlə icra olunan əməllərin, ibadətlərin ən əzəmətlisi, qurban isə malla icra olunan ibadətlərin ən əzəmətlisi sayılır və buna görə də bir neçə yerdə bunların ikisi yanaşı gətirilmişdir. Fəsalli li rabbikə Rəbbin üçün namaz qıl, yəni ixlasla. Namazını yalnız Allaha aid et və namazında kiminsə payı olmasın. وَنْحَرْ اَيْلِ رَبِّكَ مُخْلِسًا لَهُ Yəni, Rəbbin üçün qurban kəs. Yəni, qurban kəsdiyin zaman orada başqasının payı olmasın. Yəni, qurbanı başqasına yönətmə. Qübbələrə, ağaclara və yaxud da evliyalara, qəbirlərə yox. هَدَفِي اَنَّ دَبْحِ اِبَادَهُ Və bu da onu bildirir ki, qurban kəsmək namaz kimi ibadətdir və onu da ixlaslı yerinə yetirmək vacibdir və tək olan Allaha yönəldilməli və necə ki, namazı Allahdan başqasına qılmaq icazəli deyildir və eyni ilə də qurbanı da Allahdan başqasına kəsmək icazəli deyildir və bu iki ibadət əzəmətli ibadətlərdən sayılır və həmçinin əlavə izah olaraq namazın əmr olunması وَأَنَّهَا يَجِبُ أَنْ تُخْلَصَ لِلَّهِ اَمْرُ وَعَلِهِ Və namazın da ixlaslı şəkildə Allaha aid edilməsi bu aydın məsələdir. وَيُدْرِكُ الْجَمَعَ حَتَّى مَنْ يَقَى فِي عِبَادَةِ اُخْرَى بِصَرْفِهَا لِغَيْرِ اللَّهِ اَمْرَ صَلَاتِ وَعَلِهِ Hətta digər ibadətləri Allahdan qeydisinə yönəldən insan belə bilir ki, namaz Allaha olmalıdır. Və gedib başqasının yanında, yaxud başqası üçün 4 rükət, 3 rükət namaz qılmır. Deyir ki, əssalatü lillah. Deyir ki, namaz Allah üçündür və yalnız Allaha yönəldilməlidir. Fəddəb hüqurinə bir salat və cümiyə beynə və beynə salat. Və deyilir ki, namaz da
qurban da namazla yanaşı, yanaşı gətirilmişdir. Və eyni ilə də namaz əmr olunduğu kimi qurban da əmr olunub və qurbanda da ixlas əmr olunub və eyni zamanda ikisində də şirkdən çəkindirilib. Fəkeyfə qubil ən yuxlisa salat lillah və əbə ən yuxlisa əzəb ələhu. Necə olur ki, insan namazı tək olan Allaha yönətməyi qabul edir, amma qurbanı isə tək olan Allaha yönəldilməsini qabul etmir. Halbuki bunların ikisi yanaşı gəlmişdir. Vaydan kəmə ənə vadu ənə salat lillah ləli qir və lə yəcüzü ən tusra və liqir fə innəhu təmamən mitlə əzəb. Necə ki, namaz tək Allah üçün qılınmalıdır. Allahdan qeyrisinə yönətmək onun icazəli deyildir. Eyni ilə də qurban da belədir. Qurban da açıq aydın Allah üçün olmalı və onu Allahdan qeyrisinə yönətmək olmaz. Və bu barədə də açıq aydın naslar, dəlillər gəlmişdir. Və belə gəldiyi halda necə namazla qurban, yəni fərqləndirilə bilər, biri obrisindən ayrıla bilər. Mə'ənə bəğdə əhlil dalal hücrə mimun safrın işi minə aməli sali qeyr. Hətta bəzi zəlalət əhlindən belə namazı da Allahdan qeyrisinə yönəldənlər hasil olmuşdur. Qəbrə səcdə edənlər namazda qəbir sahibinə səcdə etməsi hasil olmuşdur və bu da böyük şirkdir, insanı dindən çıxardır. Və hədisləri isə